Sırığın bir eninə baxın siz. Tam bir qarışdır. Salam əziz müştərilərimiz. Mehdiyabaddan belə bir müştərimiz 4 ədəd yorğan göndərib. Sadəcə yorğanların sırıqlarını sizə göstərmək istəyirəm. Çox qarışıq yorğanın sırıqları var. Baxın. Belə sırıqlar vurublar. Hər birini göstərmək istəyirəm sizə. Yenə də qıraqlarında yun yoxdur. Beləncə yorğanda rahat eləmək olmaz. Artıq yorğanımızı söktük, yunu ayırdıq. Bu da belə bir taxt yorğanımızdır. Yorğanın ortasının dikliyini görürsünüz. Və bir də qırağını sizə göstərəcəm. Baxın, yun yoxdur. Bunu biz etsək, inanın ki, bu necə iş görməkdir deyəcəksiniz. Bəzi müştərilərimiz var ki, beləncə bizə iradlar bildirirlər, amma bu da yenə qarma-qarışıq sırıqlar vurulub. Baxın, yenə vəziyyətdədir. Sırığın bir eninə baxın siz. Tam bir qarışdır. Baxın, bu da bizim yorğanımız hazırdır. Bu da bir yorğanımız yenə. Sırıqlar böyük-böyük vurulmuşdu. Səhv etmirəmsə bu yorğanımız idi.